Hər vaxtınız xeyir. Real intervyudadasınız. Bir neçə gün bundan əvvəl, yəni fevralın 1-də Azərbaycanda Milli Məclisin plenar iclasında birinci oxunuşda qəbul edilən Şuşa bəyannaməsi Türkiyə parlamentinə də çıxarıldı. İki ölkə arasında müttəfiqlik münasibətlərini təsdiq edən qanun layihəsinin lehinə 266 deputasiyası verdi. Bu barədə danışacağıq. Qonağımız Yeni Müsavat Media qrupunun rəhbəri Rauf Arifoğludur. Hoş gördük, Rauf mənim. Xoş gördük xoş Rauf mənim bilirsiniz ki, Türkiyə ilə Azərbaycan arasında müttəfiqlik əlaqələri tarixən yüksək səviyyədə olub. İstərdim ki, müttəfiqliyin qanuni qüvvəyə minməsindən danışaq. Bu barədə fikirlərinizi almaq istəyirdik. Biz artıq ittifaq dövləti qurduq Türkiyə Azərbaycan arasında. Zamana, iqtidarlara dayanıqlı. Onların üzərində olan təxminən 21-ci ilin qas müqaviləsi kimi illərə dayanacaq bir müqavilə imzaladıq. Bunun son dərəcə böyük əhəmiyəti var. Həm Türkiyə baxımından, həm Azərbaycan baxımından, həm türk dünyası və region baxımından son dərəcə böyük əhəmiyəti var. 15 iyunda bu müqavilə Şuşa şəhərində tam təraqla, gözəl gö göstərilərlə imzalandı bilirsiz. Tarix olaraq 15 iyun 21-ci il idi ə indiyə rəçifqasi yolundu, təsdiq olundu parlamentdə. Artıq beynəlxalq statusu olan BMT-nin nizamnamə və qaydalarına uyğun bir müqavilədir. O nə deməkdir o müqavilə? Kosmosdan tutmuş müdafiə sahəsinə, mediaya, tibbə qədər nə qədər sahə bilirsiniz, o sahələr üzrə Türkiyə Azərbaycan artıq bir dövlət kimi, ittifaq dövləti kimi fəaliyyət göstərəcək və orada həmçinin əsas məsələlərdən biri Türk dünyasının geliştirilməsi, o mexanizmlərin qurulması, irəliyə aparılması idi ki, necə bu baş verdi artıq o müqavilədən sonra İstanbulda artıq məşvərat-məsləhət statusunda olan bir qurum Türk dövlətləri təşkilatına çevrildi. Digər bir əsas istiqamət qarşılıqlı müdafiə ilə bağlıdır. Artıq Azərbaycana hücum Azərbaycanın BMT eee tərəfindən tanınmış sərhədlərin pozulması Türkiyənin sərhədlərinin pozulması deməkdir. Türkiyənin sərhədlərinin pozulması Azərbaycanın sərhədlərinin pozulmasıdır və bu ıı, müqavilə, bu ittifaq imkan verir ki, hər iki dövlət bir-birinin ərazisində anti-terror əməliyyatlarından tutmuş böyük hərbi əməliyyatlara qədər müdafiə prosesində iştirak edəsinlər. Bu olduqca önəmli bir hadisədir. Bilirsiniz ki, İ farmasiyalar dəyişdi, iqtidarları dəyişdi. Dünyanın siyasi coğrafiyası dəyişdi. Amma 21-ci ilin oktyabrında imzalanmış Qars müqaviləsi Azərbaycanı da, özəlliklə Naxtəvanı da mühasirədə qalmış Naxtəvanı qorudu. Təsəvvür edin, görün neçə ildi? 100 ilin üstündə olan bir müqavilə imiş. Babalarımız keçmişdə bunu imzalamasaydılar, Türkiyəy, Azərbaycan anasına bu müqavilə olmasaydı Bu boyda proseslərin içərisində Naxtəvanan nə qalardı, Azərbaycandan nə qalardı bilmək olmaz. Bu da gələcəyə yönəlik bir illərin o tərəfinə yönəlik bir prosesdir. İnşallah ki, indi biz artıq itirmə istiqamətində deyil, bu müqavilə əsasında regionda Azərbaycanın və Türkiyənin aparıcılığı ilə yeni əməkdaşlıqlar və yeni öz klassik torpaqlarımız üzərində hər hansı bir formada iştirakımızı təmin edəcək. Bu İlavan da buraya aittir, Zəngəzur da buraya aittir. Biz kimsənin torpaqlarına iddia etmirik, amma hər hansı formada iştirakımızı dedim. Məsələn, Zəngəzur dəhlizi Şuşa bəyanatında var. Önemli bir maddələrdən biri kimidir. Hər iki dövlətin həyati məsələsi kimi göstərilir. Bilirsiniz ki, Zəngəzur dəhlizinin işə düşməsi ilə Azərbaycan, Naxtəvan və Naxtəvan üzərindən Türkiyə-Azərbaycan arasında birbaşa quru əlaqələri Dəmir yolu əlaqələri bərpa olunmuş vəziyyətdədir. Yəni çox böyük bir proseslərin içindəyik. Əslində Azərbaycan 44 gündük müharibə vasitəsilə bölgədə yeni gəlçəkliklər yaradıb. Məhz o gerçəkliklərdən doğulub bu proseslər hamısı. Əgər Şuşa azad olunmasaydı, Şəh bəyanaməsi olmazdı. Həni. Azərbaycan öz torpaqlarını azad etməsəydi bu proseslər olmazdı. Artıq Azərbaycan 3+3 formatında regionun 6 ölkəsinin onların 3-ü çox böyük dövlətləri də Türkiyə, Rusiya, İran altılı formatında Azərbaycan yeni status quo və yeni əməkdaşlıq ə, təşkil edib. Azərbaycan Qarabağın Ermənlər tərəfindən Qarabağ oymlmuş və işğal altından yenicə çıxarılmış ərazisini bir əməkdaşlıq xabuna çevirib, bir e, tikinti meydançasına çevirib. Tankların yerinə artıq traktorlar işləyir. Müəssəsələr qurulur. Macaristan artıq buraya gəlir, İtaliya oradadır, İngiltərə yaşıl, e, deməli, konseplə orada zavodlar tikilir. İsrail ordadadır. Başqa dövlətlər, Türkiyə, Pakistan, e, İranın özünü artıq orada Qarabağın ərazisində o prosesə qoşulmayan İrana belə biz artıq Qarabağda ihalələr verməyə başlamışıq. Türkiyəmizi, Azərbaycanımızı da təbii ki buraya əlavə etmək lazımdır. Görün qısa bir müddət ərzində Azərbaycan nələri dəyişdirdi və bunu zaman maşinasında bir 5 il, 6 il önə çəkin. Görün bu nə deməkdir? Bu Şuşa bəyanatnamesində təbii ki Pakistan da var. Digər qardaşımız hərbi ittifaqdayıq biz onlarla da. Bəli. Yəni bu bölgədə artıq Azərbaycan o Türkiyənin də Pakistanın da digər dövlətlərlə arxasını alaraq əsl söz sahibi nə çevrilir. Bax bu Şuşa bəyannaməsi Azərbaycan o qarantiyanı və onun gələcəyini o qarantiyanı verir. Raf müəllim bayaq siz özünüz də qeyd etdiniz, hətta bir sıra ekspertlər və politoloqlar da qeyd edirlər ki, Qars müqaviləsi bu Şuşa bəyannaməsinin davamı kimidir. Konkret olaraq sualım məsələ onunla... bəyannaməsi Qars müqaviləsinin davamı. Bəli, davamı, davamı kimidir. Ümidlə konkret olaraq sualım ondan ibarətdir ki, Qars müqaviləsinin 100 illiyi belə də deyək də ilində bu Şuşa bəyanatmasının imzalanması sizcə bir zərurət yoxsa e, təsadüf idi? Yox, bu bir zərurətdir. Amma açıq deyim ki, bu zərurətin hələ gerçəkləşəcəyini bir kimsə gözləmir. Çoxları gözləmir idi. Çünki nə var idi? Ortada böyük bir maneə var idi. Azərbaycanın milli vəzifəsi Qarabağ'ın işğal olunduğu torpaqlarını azad etməsi idi. O vəzifə gerçəkləşməyincə bu yerdə qalan proseslər zəncir kimidir. 1-ci ay idi. O baş verdi deyən sim Narxanov bu baş verdi. Yəni Şuşa bəyanatnaməsinin olması üçün öncə Şuşanın azad olunması lazımdı. O proses oldu. Arxasınca 100 ilin tamamında qərs müqaviləsinə bərabər bir müqavilə imzalandı. Doğrudur, Türkiyə ilə Azərbaycan arasında 94-cü ildə də əməkdaşlıq haqqında müqavilə imzalanıb. 2010-cu ildə imzalanıb, 14-cü ildə, 20-ci ildə belə imzalanıb, amma bunun statusu tamamilə başqadır. Həm mənəvi mahiyyəti tamamilə başqadır. Şuşada imzalanır və iki qardaş ə, dövlətin iki qardaş rəhbəri orada toqalaşaraq, qucaqlaşaraq dünyaya bir mesaj vermiş olurlar. Həm də hüquqi tərəfdən artıq beynalax təaddüdləri olan bir müqavilə statusundadır və bu bizə zərurət idi. Heç nə təsadüfdən olmur. Ümumiyyətlə Azərbaycan dövləti, Azərbaycan prezidenti ekspron tom təsadüflərdən doğan bir siyasət yürütmür. Onun xarici siyasət kursu ard-arda sistemli, sanki illərlə düşünülmüş və proqramlaşdırılmış bir mexanizm halında həyata keçirilir. Bu da bir Azərbaycana güvənç verir dövlətimizə, ölkəmizə yeni bir məzmun kəsb etdirir. Etibar yaradır reyonda, bölgədə. Bizim bölgədə e, heç də hamı bizim dostumuz deyil axı. Təbii. Onu da bilirsiniz. Yəni bu cür e, mürəkkəb vəziyyətlərdə doğru-dürüst qərarlar verərək düşməni e, neytral e, münasibət bəsləyən bir obyektdə çevirmək, neytral münasibət bəsləyən bir obyekti dövlət deyəlim, dövləti dosta çevirmək Özü, böyük bir e, siyasi üstünlük yaradır. Çox böyük və həm də əmək e, sərf etmək deməkdir, həm də güc deməkdir, qabiliyyət deməkdir. Bu da Azərbaycanda çox şükür ki, var. Rədd müəllim ümidlə bu Türkiyə Azərbaycan belə də ki müttəfiqliyi yeni bir müstəvidə e, belə də ki yeni bir müstəviyə qədəm qoydu. Ümidlə e, bu daha çox hansı sahələrə özü töhfəsini verəcəkdir? Siyasət baxımından başqa ərazi bütövlüyünün qorunmasından başqa. Hər kəs burada ilk olaraq indiki şəraitə görə hərbi siyasi ittifaqa önəm verir. O fragment, o geniş e, əhatəli e, və çox şaxəli Ə, çox sahəli bir ə, sənətdir, amma daha çox önəm indiki vəziyyətdə siyasi və hərbi istiqamətə verilir. Burada da ə, insanlar haqlıdır, ekspertlər də haqlıdır Mənim. və daha çox budur. Ə, orada göstərildik ki, hər iki ölkə öz ordularını qarşılıqlı anlaşma və əməkdaşlıq şəraitində modelinləşdirəcəklər. Bunu Azərbaycan prezidenti də söyləmişdi ki, biz Türkiyəyə, yəni NATO modeli ilə ordumuzu modernləşdirib yeniləşdirəcəyik. Buyurun. Hadrudda komando qruplarının e, ya brigadaların yaradılması, başqa komando brigadalarının yaradılması, o hə, həmin Hadrudda o komando brigadalarının açılışı və rəsmində Azərbaycan prezidentinin verdiyi mesajlar hamısı o Şuşa bəyanatının məntiqindən doğan ardıcıl proseslərdir. Və bu davam eləyir və davam edəcək. Eyni zamanda Türkiyədə Azərbaycanın türk dünyasına ya rus dilli məkanla iş birli və əlaqələrindən faydalanmaqdadır, faydalanır. Məsələn, məsələn, mən hesab edirəm ki, özəl fikrimi söylüyorum. Mən hesab edirəm ki, Azərbaycan prezidentinin Ukrayna və Rusiya arasındakı, o məlum Ukrayna səfəri Türkiyə prezidentinin, qardaşımız Türkiyənin prezidenti Erdoğan'ın indiki səfərinin daha rahat olmasının zəminini hazırlayıb. Yəni görürsüz necə bir-biri ilə əməkdaşlıq şəraitində, bunların hamısını heç də biz bilmirik. Bunların hamısı heç də informasiya statusunda olmur amma prosesə baxanda görmək olur ki, əməkdaşlıq və Şuşa bəyanatnaməsinin o ə, sayəsində formalaşmış, qanunlulaşmış status almış əməkdaşlıq necə uğurla davam edir. Bundan sonraki proses təbii ki, Zəngəzur dəhlizidir. Əli. Bundan sonraki proses elmi, siyasi istiqamətdəki fəaliyyətdir. Kosmosun kəşfi, fəthi və orada bizim Sputniklərin ortaq yerləşdirilməsi o, o maddələrlə var. Kip sahəsindəki e, deməli nailiyyətlərin birləşdirilməsi Azərbaycan bilirsiniz ki, tip sahəsində geriyə qalır. Türkiyə isə bölgədə ən irəlidə olan, hətta Almaniyadan bəzi hallarda İrəldə olan bunu mütəxəssislərdir. Çünki amerikan sistemidir, tibb sistemi Türkiyədə irəldə olan bir vəziyyətdir. O nailiyyətlərin buraya gətirilməsi ki, necə gedir? Bizim mütəxəssislər gedir, Türkiyədə oxuyurlar, qayıdırlar, tibbi avadanlıqlar və s. Yəni sistemin həm hərbi də, həm mülki də otuzdurulması. Azərbaycan da irəldə olan sahələr Türkiyədə nümunə kimi götürülür. Türkiyədə irəldə olan sahələr Azərbaycana daşınır və burada nümunə kimi götürülür. Bir-birini gücləndirmə prosesi davam edir. Elm, media sahəsində. Bilirsiniz ki, orada da artıq informasiya məkanlarımız demək olar ki, eynidir. Bəli. 44 günlük ə, müharibə də bunu sübut etdi ki, Azərbaycan və Türkiyənin informasiya məkanları eynidir, çünki dilimiz eynidir. O informasiya dilimiz bizim eynidir. Bu çox əhəmilidir. Azərbaycan şansı gətirib, əhalinin böyük bir hissəsi həm rus dilli informasiya məkanına inteqrasiya oluna bilər, oradan məlumat ala bilər. Həm də eyni zamanda türk dilli informasiya məkanına inteqrasiya olunur, orda daha doğmadır və məlumat ala bilər. Bu baxımdan da media sahəsində dəməkdaşlıq suçu qeyd etmək lazımdır. Ərazməlim, Mütlə şuşa bəyannaməsi e, regionun inkişafı üçün necə təsir göstərəcək? Regionun tövqaladır, ölkələr məsələn, qələdə təsir göstərəcək. Dediyimiz kimi, əsas məsələ nə idi? Biz qalib geldik e, və dostlarımızın sayəsində o qələbəni qoruyub saxlaya bilmək çox önəmli idi. Türkiyəmizin, Pakistanın, Rusiya ilə ilımlı münasibətlər, ağıllı siyasətin sayəsində biz Qarabağdakı o qələbəmizi qoruya bildik. Dünya heç də qəbul etməyə bilərdi. Biz bütün platformalarda onu qəbul etdirdik. Bu birinci mərhələ idi. Bizsiz inkişaf etdirmək üçün, inkişaf olunmaq üçün, etmək üçün gərək bir təhlükəsizlik sistemi quralsan. O bölgədə işi ona görə biz görə bilirik ki, o bölgəni artıq təhlükəsizliyini əhəmiyyətli şəkildə təmin etmişik. Ona görə rahat işləyə bilərik və Şuşa bəyannaməsi o təhlükəsizliyin altından atılan imza idi. Və bu baxımdan da o Şuşa bəyanaməsi, o zirvədə Qarabağın ən yüksək nöqtəsində imzalanan o bəyanamə imkan verir ki, Qarabağda iş görək. Bax çox basit, sadə bildiyimizlə desək, o təhdidlər ki, dövlətlər üzərinə götürüb və Türkiyə üzərinə götürüb, o oradakı təhlükəsizliyi təmin eləyir. Hə Ermənlər sabah Qarabağdakı separatçıları bir sü gün hər anı bir radikal addım atarlarsa qarşısında Azərbaycan ordusunu dəmir yumruğu və eyni zamanda artıq hüquqi yuridik cəhətdən Türkiyə ordusunu görə biləcəklər və buna görə də hesablaşmadan. Bunu etsinlər mi, etməsinlər. Məs şuşo bəyanatının sonuncu olaraq 21-ci ildə artıq qonşumuz İran da konstruktiv tövrü nümayiş etdirməklə bu 3+3 formatına, o bəyanatının mahiyyətindən ortaya çıxan əməkdaşlıq formatına qoşulmuşdur durumda. Yəni yana Gürcüstanda da inşallah o da ə, bu formatda qoşulacaq. Dədiyim odur ki, şüşə bəyannaməsi təkrarlayıram, artıq gələcəyə, 50 sonraya, 200 il sonraya istiqamətlənmiş bir strateji kursdur. Bax o 2 liderin imzası Azərbaycanın və Türkiyənin 100 il sonrakı nailiyyətlərinə hər zaman işıq tutacaq imzalardır. Bu elə belə gəlişi gözəl sözlər deyil. Eyni ilə Qars müqaviləsi ilə müqayisə edirik. İmza atanların kim olması belə bəzən ictimaiyyət tərəfindən bilinmir, amma Qars müqaviləsi Azərbaycan, Türkiyə və regionda əsas həll edici amillərdən biridir və Türkiyə üçün elə bir təhdidlər yaradır ki, o təhdidlər düşməni qorxudur və onun hərəkətinə mane olur. Həmin prosesdir. Amma bu dəfə biz daha üstün durumdayıq, daha yüksələn bir xətt apararıq və o şuşa bəyanatını verdiyi imkanlar bizə Azərbaycanı böyütmək üçün, gücləndirmək üçün, türk dünyasını böyütmək, gücləndirmək üçün lazım ol geri gəlmişkən ə, Türkiyədən söhbət düşdü. Ə, bilirsiniz ki, işğaldan azad olmuş ərazilərdə türk hə. şirkətləri çalışır. Hətta bütün ə, belə deyək ki, bir çox ölkələrdən ə, çalışan şirkətlər var, amma daha çox üstünlüyü türk şirkətləri edir. Yəni bu baxımdan ə, bu müqaviləni daha da şərtləndirir, deyilmi? Əlbəttə ki. Belə də olmalıdı. Yəni türk şirkətləri demək, bizim özümüz deməliyik. Və Türkiyə Azərbaycanın ən çətin anında, ən riskli anında ə belə điyə dar günündə yanımızda oldu, mediyası ilə, hərbi si ilə, dəstəyi ilə hərbini mən, yəni F16lar timsalında Bəli. deyirəm. E, siyasəti ilə, hər şeyinlə yanımızda oldu. İndi biz quruculuq üçün də birinci rolu tə, təbii ki, Türkiyəyə verməliyik. Və digər bizə müharibə dövründə dəstək olan e, dövlətlərə bax dünən e, Ukraynanın prezidenti Türk prezidentinə dedi ki, Ukrayna xalqı bunu heç vaxt unutmayacaq. Azərbaycan Hı -hı. xalqı da Qardaşımız olanda nə oldu? Türkiyə ilimizləvəllə Türkiyə idi. Bizə heç dəstək vermirdilər. E, Süleyman dəmirlərin vaxtında. Azərbaycan xalqı da Türkiyənin Tayyip Erdoğan'ın o jestlərini heç vaxt unutmayacaq. Təşəkkür edirəm studiyamıza ol, gəldiniz və suallarımıza cavablandırdınız. Sağ ol. 2021-ci il iyunun 15-də Şuşada imzalanan tarixi Şuşa bəyanatnaməsinin Türkiyədə də qanuni qaydada qüvvəyə minməsindən və Azərbaycan-Türkiyə müttəfiqliyinin daha da möhkəmlənməsindən danışdıq. Studiyamızın qonağı Yeni Müsavat Media qrupun rəhbəri Rauf Arifoğlu idi.